Aptekdən belə bir ağrı kəsici maz aldım. Qutunun üzərində məhsulun Polşaya aid olduğu qeyd olunub, amma üstünə sonradan yapışdırılan etiketi qaldıranda məlum oldu ki, istehsalçı Abşeron rayonu Saray qəsəbəsində yerləşən şirkətlərdən biridir. Bəs əslində bu dərman vasitəsi hansı ölkəyə aiddir, onu araşdıracağıq. Bu mazdan var sizdə. Bəs bu haran istehsalıdır ölkə olaraq? Apteklərdə sorğu apardıq. Suallarımıza cavab olaraq dedilər ki, söz gedən məhsul Polşa istehsalıdır. Məsələ ilə bağlı Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzinə sorğu ünvanladıq. Qurumdan bildirildi ki, tibbi vasitə nəzarətdən keçib və rəy verilib. İstehsalçı şirkətin baş ofisi Polşada, istehsal sahəsi isə Azərbaycanda yerləşir. Yəni, xam mal Polşadan gətirilir, istehsal və qablaşma Azərbaycanda həyata keçirilir. İstənilən bir dərman preparatının, malcə vasitəsinin hazırlanması zamanı həmin maddələrin qablaşdırdığı yer ayrıca göstərilir. Tərkibi müxtəlif ölkələrdən alına bilər. Bu göstərilməyə də bilər, göstərilə də bilər. Amma qablaşdırılma yeri, dərman preparatının hazırlanma yeri, yəni gizlədilir və istehsal yeri başqa göstərilirsə, bu artıq istehlakçını aldatmaqdır. Yəni istehlakçı həmişə hüququ var ki, istifadə etdiyi vasitədən, istər dərman vasitəsi, istər digər qeyri-dərman vasitəsi olsun, onun harada istehsal olunduğu, tərkibi haqqında real məlumatlara malik olsun.